Hər vaxtınız xeyirli olsun. Saray qəsəbəsində Hacıbaba Məmmədov küçəsində asfalt yolunun üzərində belə bir əla evimiz satışa çıxıb. Paket Kupçalı Dövlət İpotekasından yararlı evdir. 2-3 maşın sərbəst daxil ola biləcəyi bir həyətyan sahə var. Bir 50 metr quruntava şebenli yol var dəyərli dostlar. Hündür zirzəmisi var. Vaxt itirməmək üçün o hissələri mən sizə göstərmirəm yerdən. 8 daş kürsü üzərində inşa olunub, kombo aparatının yeri burada nəzərdə tutulub. Əla təmir olunmuş yaxşı bir evdir. Qiymət 82 min manatdır. Saray MTK-ya yaxın tərəf düşür. Girişdə görürsüz bu hissədə bax belə ayna yığılıb. Sol hissədə yerləşir evin. Zal hissəsi dəyərli dostlar. Otaqlar istisna olmaqla digər tərəflər isti döşəmədir. Burada yerləşir. Növbəti belə bir yataq otağı 40-ın 40 fundament üzərində tikilib. Ancaq qoşa daşla ümumi mərtəbə yekunda beton kəmər atılıb. 90 kvadrat metr sahəyə malik 3 otaqlı evdir. Burada yerləşir hamam sanitar qovşaq, hamam sanitar qovşaq, dəhliz və mətbəx sahəsi isti döşəmədir hörmətli dostlar. Qiymət 82 min də alıcılara indirim olunacaq. Ətraflı məlumat üçün əlaqə saxlamağı unutmayın. Ətrafda bütün növ ictimai yaşayış obyektləri, məktəb, bağçası yerləşməkdədir. Sağ olun hələlik.